izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Xırdalanın tam mərkəzində, bax, Qalibiyyət küçəsidir. KFC, Like 2, 2 nömrəli məktəb. Tam mərkəzdə, dəyərli izləyicilərimiz. Bu arxada gördüyünüz binada kupçalı zövqlə təmin olunmuş mənzilimiz çıxıb satışa. 99 min manata təmirli. Bax, solun Misir Parkı, irəlidə də Heydər Parkı. Keçək mənzilin ətraflı tanış olaq. Premium təmirli möhtəşəm mənzil gəlmişəm təqdimatına, dəyərli izləyicilərimiz. Xırdalanda tam mərkəzdə, bazarın qarşısı KFC, Like 2, McDonald's binasında, məktəbləri isə 3 dəqiqə piyada məsafə, gözəl ev təqdimatına gəlmişəm. Təqdimata başlayaq evin giriş hissəsi, belə bir giriş hissəsi var. Üst tavanına kimi asma tavan yığılıb, gördüyünüz kimi. Burada yerləşir hamam və sanuzer. Bütün aksesuarlarla təchiz olunub, qaydasındadır, dəyərli izləyicilərimiz. Bir dənə səliqəli yataq otağımız var. Çox səliqəlidir. Zövqlə təmin olunub. Allah hər kəsə gözəl ev qismət eləsin. Xırdalanda tam mərkəzdə Qalibiyyət küçəsində yerləşir. Solum Misir Parkı, sağım Heydər Parkı, tam mərkəzə. Bu yataq otağından eyvana çıxışı var. Bir dənə eyvanı göstər. İstilik sistemi kombidir, dəyərli izləyicilərimiz. 2 sürətli lifti, suyu, qazı, işığı, bütün kanallar mövcuddur. Bir dənə güzgülü dekor burada yığılıb, görürsünüz. Çox səliqəli evdir. Allah hər kəsə gözəl ev qismət eləsin. Burada yerləşir bizim eyvanımız. Bir də eyvanı göstər. Yerlər isti döşəmədir. Mətbəx mebellər kimi, qazı, aspiratoru hamısı quraşdırılıb qaydasındadır. Mətbəxə daxil olmamışdan qabaq şəbəkə qapısı var. Görürsünüz? Qoxu daxil olmur evə. Burada da yerləşir bizim gözəl səliqəli qonaq otağımız, dəyərli izləyicilərimiz. 10 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qanuni mərtəbədir. 2 sürətli lifti bütün kommunallarda mövcuddur. Qiymət 99 min manata 46 kvadrat, dəyərli izləyicilərimiz. Alıb kirayə verə bilərsiniz. Gənc ailələr üçün ideal təklif, alıb rahatcana yaşaya bilərsiniz. Mənzilimiz Kupçalıdır, tam mərkəzdə, McDonald's binasında. Səhifədə nömrə var, dərhal zəng edin, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.